Azərbaycan rəsmisi Ermənistana sülh təklifini təqdim olunduğunu bildirir. İsrail qüvvələri Qəzanın şifa xəstəxanasına baskın edib. Azərbaycanlı siyasi mühacirlər mühacir parlamenti yaratmaq istəyir. İndi isə daha ətraflı Noyabrın 14-də Azərbaycan prezidentinin köməkçisi Həkmət Hacıyev X platformasında bildirib ki, Ermənistan 2 aya yaxındır ki, sülh sazişi ilə bağlı sənədin variantını gecikdirir. Prezidentin köməkçisi qeyd edib ki, 2023-cü ilin sentyabrın 11-də Azərbaycan tərəfi Ermənistanın cavabının yaxın vaxtlarda təqdim olunacağı ümidi ilə iki tərəfli kanallar vasitəsilə sülh sazişinin 5-ci düzəliş edilmiş variantının müvafiq izahatlarla birlikdə qarşı tərəfə təqdim edib. Bu ilin sonunda da sülh müqaviləsini imzalamğa hazır olduqları barədə ictimaiyyətin bəyanatlarına baxmayaraq Ermənistan tərəfi sənədin öz variantını təqdim olunmasını 2 aydır artıq gecikdirir. Azərbaycan tərəfi dəfərlərlə bəyan edib ki, indi bu tarixi fürsətdir deyə Hacıyev Azərbaycan üçün hazırkı sülh müqaviləsinin imzalanmasına heç bir maneə olmadığını vurğulayıb. Hacıyev həmçinin bildirib ki, top Ermənistanın meydanındadır. Noyabrın 14-də Londonda rəsmi səfərdə Ermənistan xarici işlər naziri Ararat Mirzayn deyib ki, Ermənistan Azərbaycan münasibətlərinin nizamlanması prosesini və Ermənistanın sülh gündəlinə də rəhbərliyini bir daha təsdiq edir. Ermənistan tərəfinin yanaşmaları əsasən Qranada qəbul edilmiş dördbucaqlı bəyanamələ nəzərə tutulan prinsiplərdə ifadə olunur. Bu prinsiplərə əsasən sülh prosesi Azərbaycanın qeydsiz şərtsiz öhdəliyidir və beynəlxalq tərəfdaşlar bunu güclü dəstəkləyir deyə nazir qeyd edib. Ermənistanın Təhlükəsiz Şurasının katibi Armen Qriqoriyan isə Noyabrın 14-də yerli mətbuatla müsahibəsində deyib ki, Azərbaycanla sülh sazişini yekunlaşdırmaq üçün bu formatda danışıqları davam etdirməyə hazırdır. Sülh sazişini yekunlaşdırmaq üçün Bu formatda danışıqları davam etdirməyə və mümkünsə ilin sonuna qədər sülh razılaşması imzalamğa hazırdır. Bu danışıqları digər səviyyələrdə, məsələn, Vaşinqtonda davam etdirmək imkanı var. Ermənistan hazırdır və ümid edir ki, belə bir görüş baş tutacaq, deyə o bildirib. İsrail əsgərləri Səhiyyə Nazirliyi rəsmilərinə bir neçə dəqiqəlik xəbərdarlıqdan sonra qəzadakı şifa xəstəxanasına baskın edərək Hamas militanlarını axtarıb. Kəşfiyyat məlumatlarına və əməliyyat zərurətinə əsasən qüvvələr şifa xəstəxanasında Müəyyən bir ərazidə Həmasə qarşı dəqiq və məqsəd yönlü əməliyyat həyata keçirib deyə İsrail müdafiə qüvələrinin bəyanatında deyilir. Həmasın döyüşçüləri təslim olmağa çağırılıb. IDF bildirir ki, onun qüvələri mülki insanlara heç bir zərər vurmamaq məqsədi ilə bu mürəkkəb və həssas mühitə ağlaşmaq üçün xüsusi təlim keçmiş tibbi qrupları və ərəb dillilərdən ibarətdir. Qəzzə Səyyə Nazilin başdirektoru doktor Munir Əlburuş Əcəizər Əl televiziyasına deyib ki, İsrail qüvələri tibb kompleksinin qərb tərəfində reyd keçirir. Bundan əvvəl Abş İsrailin Həmasın xəstəxanalardan döyüşçüləri üçün sığınacaq kimi istifadə etdiyinə dair iddialarını dəstəkləyib. İsrail deyir ki, Şifanın altında komanda mərkəzi var. Həmas deyir ki, təxminən 650 xəstə və 5 və 7 min arası Fələstinin mülki şəxs xəstəxanası arasında sığınıb. Çərşənbə axşamı Abş prezidenti Joe Biden deyib ki, Qəzzədakı xəstəxanaların prezident bir neçə gündür İsrail qüvvələrinin mühasirəsində olan şəhərin əsas tibbi mərkəzi Şifa xəstəxanasında böhranın ağlaşması ilə bağlı xəbərlərə cavab verib. İsrail güvənlər Fələstinən Klavundakı səhiyyə müəssisələrini, Həmasın komandanlıq mərkəzini və silahlarına gizlətmək üçün onlardan pərdə kimi istifadə etdik iddiasına görə hədəf almaqda davam edir. Qəzzada İsrail və Həmas arasındakı müharibə ilə bağlı atəşkəs çağırışları atdığı bir vaxtda İsraillər döyüşlərin bitməsindən sonra nə baş verəcəyi haqqında düşünürlər. Ətraflı növbəti reportajımızda Oktyobrun 7-sində Hamas militanlarının 1200-ə yaxın İsrailini öldürməsi və 240-a yaxın insanın girov götürərək Qəzzaya aparmasından sonra Kfar Azza kibutsu və İsrailin Qəzza ilə sərhədinə yaxın olan digər icmaların yaşadığı məkanlar kabus şəhərlərinə çevrilib. Bu insanların əksəriyyəti evlərinə Oktyobrun 7-sində baş verənlərin bir daha təkrarlanmayacağına əmin olduqdan sonra ömrək istədiklərini deyirlər. İsrailin baş naziri Benyamin Netanyahu deyib ki, İsrail vətəndaşlarının təhlükəsizliyini təmin etməyin yeganə yolu Həması tamamilə məhv etmək, sonra isə Qəzzada İsrailin təhlükəsizlik nəzarətini qoruyub saxlamaqdır. Qəzza silahsızlaşdırılacaq və bundan sonra Qəzza zolağından İsrail dövlətinə təhlükə olmayacaq. Və belə bir təhlükənin olmamasını təmin etmək üçün İsrail müdafiə qüvvələri lazım olduğu müddət terrorun qarşısını almaq üçün Qəzzaz olağında təhlükəsizliyə nəzarəti davam etdirəcək. Qəzzada mülki əhali arasında ölənlərin sayı artdıqca, İsrailin əsas müttəfeqi Abş pisləşən humanitar böhranı azaltmaq üçün ona təzyiqi artırır. Son həftələrdə həddən artıq çox Fələstinli öldürüldü. Həddən artıq çox insan əziyyət çəkdi və biz onlara dəyən zələrin qarşısını almaq və onlara çatacaq yardımı maksimum dərəcədə artırmaq üçün əlimizdən gələni etmək istəyirik. İsrail liderləri Qəzzaya humanitar yardım göndərilməsinə qarşı olmasalar da, deyirlər ki, Həmasın əsirliyində olan 140 nəfəri girov saxladığıca atəşkəsdən söhbət gedə bilməz. Bunu həm də girovların ailələri və onların minlərlə İsrailli tərəfdarı tələb edir. Analitiklər atəşkəsinin strateji səhv olacağını deyirlər. İsrail üçün atəşkəs sadəcə olaraq Həmasın qayıb gəlməsi, qütləvi qətillərə görə cavab verməməsi və İsrailin məğlubiyyəti deməkdir. Düşmənlərimiz anlayacaq ki, hər dəfə bizi vurduqdan sonra biz özümüzü müdafiə etməyə başlayanda belə xalq ictimaiyyət atəşkəslə əlqolumuzu bağlayacaq. Lakin əvvəl-axır döyüşlər sona çatacaq və Qəzzanın yenidən bərpası və onun 2.3 milyon sakininin həyatının idarə olunmasına kimsə cavabdeh olmalı olacaq. Abush bildirir ki, hazırda Eordan Çayın Qərb sahilini idarə edən Fələstin müxtəriyətinin sonunda Qəzzada nəzarəti ələ keçirəcəyini nəzərdə tutur. Lakin müşahidəçilər deyirlər ki, Fələstinlilərin əksəriyyəti Fələstin müxtəriyətini zəif və korrupsioner kimi görür. Ataniya həmçinin Fələstin müxtəriyətinin Qəzzaya nəzarətinin əleyhinədir. Yerlik hüquqi suverenlik, yerli hakimiyyət qurmaq üçün vaxt lazımdır. Çünki İsrail əsasən Qəzzizolağını idarə etmək, Qəzzizolağında qalmaq istəmədiyini deyir. Beynəlxalq ictimaiyyət Abşidə Qəzzanın ikinci dəfə işğal olunmasını istəmədiyini deyir. Bu deməkdir ki, günün sonunda Qəzzə zolağı Fələstinlilər tərəfindən idarə olunmalıdır. Lakin Qəzzə zolağını idarə etmək üçün təşviq edilə və dəstəklənə biləcək bir idarə quruluşuna qədər bizə vaxt lazımdır. Hələlik Qəzzada şiddətli döyüşlər davam edir, hər iki tərəfdən itkilər artır və bunun sonu görünmür. Dünyaya baxış proqramını izləyirsiniz. Avropada yaşayan Azərbaycanlı siyasi mühacirlər Ötən Bazar Almaniyanın Bochum şəhərində bir araya gələrək Azərbaycandakı mövcud siyasi ictimai vəziyyəti müzakirə ediblər. Ətraflı son reportajımızda. Ə, e, məşhur da bundan ibarətdir. Ölkədə də heç bir problem yoxdur. Ölkədə... Avropada yaşayan Azərbaycanlı siyasi mühacirlər Ötən Bazar Almaniyanın Bochum şəhərində bir araya gələrək Azərbaycandakı mövcud siyasi ictimai vəziyyəti müzakirə ediblər. Tədbirə Anti-Demokratik Azərbaycan, Səs Musavat AKM kimi Avropada fəaliyyət göstərən Azərbaycanın siyasi mühafizir təşkilatlarının üzvləri və digər şəxslər qatılıblar. Qismən həll olunur. Tam həll olunub deyə bilmərəm. Müzakirələr zamanı Azərbaycanda insan hüquqlarının vəziyyətinin daha da pisləşdiyi, siyasi motivli həbslərin, fəallara qarşı təqiblərin artdığı vurğulanıb. E, uzun illərdir Azərbaycanda e, çox böyük insan hüquqları problemi var əbu insanın iclar problemi illər keçdikcə daim artır və ya bir-biri başqası ilə əvəz olunur, başqa formalar da əvəzlə olunur. Yəni məsələn çox əvvəllər daha çox siyasi partiya fəalları və ya jurnalistlər həbs olunurdusa, sonra biraz bu texniki imkanlar genişləndikcə, İnternet şəbəkə imkanları artdıqca, bu belə deyim də insan hüquqlarının pozulması səbəbi ilə həbslər, işgənçlər daha başqa formalara düşməyə başladı. Yəni sadə insanlar, sadə Youtuberrlar, sadə nə bilim Sosial şəbəkələrdə rəy yazanlar, fikir yazanlar, statsiya yazan o insanlar da həbs olunmağa başladı. Yəni, Azərbaycanlılar öz ölkələrini tərk etməyə məcbur olublar və tədbirdə Azərbaycandakı siyasi məhbuslara və onların ailələrinə yardım edilməsinin, mühafizir təşkilatlarının fəaliyyətinin gücləndirilməsi və genişləndirilməsinin yolları, Azərbaycanda insan hüquqlarının müsbətə doğru dəyişməsi üçün atıla biləcək addımlar barədə fikir mübadiləsi aparılıb. Başlıca fikir ondan ibarətdir ki, ni Azərbaycandan kənarda olanlar və Azərbaycandakı vəziyyətə bilganə qalmamalıdılar. Onlar Azərbaycanda demokratik normalara bu qədər açıq şəkildə hörmətsizlik edildiyi bir vaxtda, insan hüquqlarının daha çox pozulduğu bir vaxtda birlikdə fəaliyyət göstərməlidilər, birlikdə çalışmalıdılar. Bütün imkan vasitələrindən istifadə etməlidilər ki, Azərbaycanda vəziyyətin müsbət istiqamətdə dəyişməsinə naylosulmay. Var, var orada. Hər sonluqlar onlar orada belə bir də işgəncə alıb-alıb. Siyasi mühacirlər həmsinin Avropada fəaliyyət göstərən siyasi mühazir təşkilatlarının koordinasiyalı fəaliyyətini təmin etmək üçün mühacir parlamenti strukturunun yaradılması ətrafında müzakirələr aparıb, görüşlərin mütəmadi şəkildə keçirilməsi barədə qərar veriblər. Emil Bağirov, Amerikanın səsi üçün. Proqramlarımızı amerikaninsesisi.org vebsaytımızdan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan dəlğədə bilərsiniz. Amerikanın səsi azad mətbuatə çıxışı məhdud olan auditoriyaya informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi Amerikanın səsi yazıb izləyə bilərsiniz. Bundan əlavə bizi Telegram kanalında da izləməyi unutmayın gündəlik xəbərlərlə məlumatlar digər sosial media vasitələri ilə yanaşı Telegram kanalımızda da aktiv şəkildə yayımlanır. Telegramda VOI Azərbaycan axtarara kanalımıza abunə olmağı unutmayın. Amerikanın səsinin ifrinə Mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.